Söhbəti ona gətirirəm ki, özümle döyüşlerde iştirak eləmişəm, yaralanmışam və s. Mən hər hansı dövlət idarələrinə gedəndə, istəyir Sosial Nazirliyi və s. mən heç vaxt forma geyinib getməmişəm. Hesab edirəm ki, mənim işim bitdi artıq. Sizin təkid elədiniz, geyindim, gəldim. Mənim işim bitib, mən mülki şəxsəm. Yəni, qanunla mənim hüquqlarım nəsə, onları tələb eləməyə getmişəm mülki paltarda. Bir misal üçün, mən gəlmişəm, onlar hansı ki, qardaşlarımızdır bizim, döyüş yoldaşlarımızdır. Çox güman ki, onların narazılıqları var. Mən bilmirəm, məsələ nə yerdədir. Yəni, durduq yerdə işim deyib etiraz eləməz. Bəzi məqamları fazla mən vurguladı əslində. Qeyd elədi ki, yəni, onlar anlaşılandır, həssas təbəqədir və s. problemləri var, sıxılırlar. Amma hər şeyin bir hüquqi, qanuni yolu var. Məsələn, mən getdim Sosial Nazirliyin adını dəqiq bilmirəm, avtomobil növbəsi üçün getdim orada. Getdim, o 2 saat yaxın növbə gözlədim, adam çoxdur. Mən də orada neyə bilərəm, adam çoxdur. Növbəmi gözlədim. Mənə verdilər cavab ki, hələm adam çoxdur, səni bir ildən sonra deyəcək sənə avtomobil təyinat aparılmır. Yəni, orada ediləsə heç nə yoxdur. Mən özümə xətər getirim, oranı dağıdım və s. nə isə eləyim. Mənasız bir şeydir. Adam deyir ki, yəni, növbə çoxdur, sən yaza bilmirik, anlaşılandı. Bəli, başa düşmədim. 80 min, 100 min adam döyüşüb orada. Onların yarısından çoxu yaralanıb, travmalıb və s. Anlayışla qarşılamaq lazımdır, səbirli olmaq lazımdır, mən düşünürəm. Bilirsiniz, mən yenə deyirəm, ümumən danışıram, kiməsə ittiham eləmirəm. Yəni, hər kəsin problemi var, bu anlaşılandı. Ümumən danışıram, çox yerdə mən utanıram artıq ki, deməyə mən də döyüşmüşəm və s. Abuç, mən haqqım çatır. Məsələn, gedirik, başıma gələn, gedmişəm asan xidmətə, mən gözləmişəm, növbəmi gözləmişəm, bir yarım saat, 40 dəqiqə. Ondan sonra mən sarıblar, sənədlərimə bilib ki, mən müharibə veteranıyam, 50-yəm, qaziyəm belə deyirdi. Deyir ki, bəs sən niyə müraciət eləmədin ki, orada sən növbəsiz salmaq olur da, siz növbəsizsiniz. Deyirəm, ehtiyac yoxdur. Məsələn, özümə onu düzgün hesab eləmirəm ki, mənə əlavə üstünlük qazandırmır mənim orada döyüşməyim, yaralanmağım, əl olmağım. Bu mənim borcum idi. Mən bunun üçün hazırlanırdım. Mən hərbi qulluqçu idim, bunu eləməli idim. Eləmişəmsə də, kiməsə minnətli bunu eləməmişəm. Yəni, dövlətdən və s. kiməsə heç nə gözləməmişəm. İndi baxmıram, pensiya alıram ki, fark edəm, mənə qani eləyir. İşlə təmin olmuşam, mənə qani eləyir. Amma yəni, mən yaralandığım gəldiyim günlərdə, indi ətrafımda kiməsə izləyəcək, görəcək bunu. Gəlirlər mənə xəstə dəyməyə və s. deyirlər filan şey, filan şey. Mən onlara da cavab verdim ki, mən nə isə görə gebir, döyüşməmişəm. Bu mənim borcum olub, döyüşmüşəm, və salam. Dövlət də nə verəcəksə, mənim hüququmsa verəcək, verməyəcəksə demək verməyəcək. Yəni, bunu biraz şişirtmək, dağıtmaq, vurmaq yaraşmır. Yəni, mən utanıram öz adımdan deyirəm. Hər şeyin bir sivil qaydası var. Gedib dərdivi deyirsən, dinləyirlər, başa salırlar. Ən azından, yəni göstərsən ki, qanunda qardaş, filan şey belədir.